Çin kosmik zibil toplama texnologiyasını sınaqdan keçirəcək. Şizyan 21P2 kosmik tullantıların toplanması və məhv edilməsi texnologiyasını sınaqdan keçirmək üçün yer orbitinə uçuş edib. P2 köhnə raket qalıqları da daxil olmaqla kosmik tullantıların orbitdən çıxarılması üçün təcrübələr aparacaq. P2 daşıyan Long March 3B raketinin Çinin cənub-qərbində Sichuan bölgəsindəki Xichang kosmik bazasından buraxıldığı açıqlanıb. Qeyd edək ki, Rusiya Federal Kosmik Agentliyi Roskosmos yer orbitində ümumi çəkisi 7000 tondan çox kosmik tullantıların olduğunu açıqlayıb. SpaceX.